Hər vaxtınız xeyir. Dəstək olduqda hər bir problemin öhdəsindən asanlıqla gəlmək mümkündür. O dəstəyi sizə biz təklif edirik. Yetər ki, probleminiz haqqında məlumatı yazılı şəkildə Nərimanov rayonu, Əhməd Rəcəbli küçəsi 2-21 ünvanına göndərin. Məktubda adınız, soyadınız və əlaqə telefonunuzu göstərməyi unutmayın. Həmçinin bizim 055 510 02 02 qaynar xəttimizlə də əlaqə saxlayaraq şikayətinizlə bölüşə bilərsiniz. İndi isə verilişimizə müraciətlərlə bağlı hazırladığımız sujetlərin anonsları ilə tanış olaq. Masallının məktəb problemli Kürdəbas kəndi. Sosial yardımı dayandırılan ailə. Paytaxta gətirilən yeni liftlərin özəllikləri. Lift təsərrüfatının maddi-texniki bazasının möhkəmləndirilməsi məqsədi ilə Bakı şəhərində yeni, müasir elektron sistemlə təchiz olunmuş liftlərin quraşdırılma işləri davam etdirilir. Xatırladım ki, Bakı şəhər Lift Təmir İstehsalat Birliyi tərəfindən bu sahədə böyük təcrübəsi olan və geniş texniki imkanlara malik Almaniya Federativ Respublikasının Vittur Holding GmbH şirkəti ilə müqavilə imzalanıb və bugün Alman mütəxəssisləri yeni liflərin quraşdırılma işləri ilə, həmçinin artıq quraşdırılan liflərin işləmə prosesi ilə tanış olublar. Xəbər verildiyi kimi Prezident İlham Əliyevin Bakı şəhərində çox mənzilli binaların lift təsərrüfatının maddi-texniki bazasının möhkəmləndirilməsi ilə bağlı imzaladığı sərəncamın icrası ilə əlaqədar Bakı şəhər Lift Təmir İstehsalat Birliyi tərəfindən bu sahədə böyük təcrübəsi olan və geniş texniki imkanlara malik Almaniya Federativ Respublikasının Vittur Holding GmbH şirkəti ilə müqavilə imzalanıb. Müqavilə şərtlərinə uyğun olaraq əvvəlcə 581 ədəd yeni lift Bakıya gətirilərək quraşdırılıb. Həmçinin liftlərə xidmət göstərilməsi və onların daimi nəzarətdə saxlanılması üçün mərkəzi dispetçer xidməti sistemi qurulub və bura lazımi texniki avadanlıqlarla təchiz edilib. Müqavilənin davamı olaraq şirkətdən daha 625 ədəd lift alınaraq Bakı şəhərinə gətirilib. Bu liftlərin paytaxt Bakı şəhərinin müxtəlif rayonlarında istismar müddəti başa çatmış köhnə liftlərin yerinə quraşdırılması işləri sürətlə həyata keçirilir. Bağlanan müqavilə şərtlərinə uyğun olaraq alınan liftlərin quraşdırılma prosesinin icrası və işlərin gedişi ilə yerində tanış olmaq üçün Vittur Holding GmbH şirkətinin nümayəndəsi Ralf Gunter Bakıya gəlib. Qonaq əvvəlcə Lift Təmir İstehsalat Birliyinin istehsalat bazasında quraşdırılmış mərkəzi dispetçer xidməti sisteminin işi ilə daha sonra paytaxtın bir neçə rayonda quraşdırılması aparılan və quraşdırılmış liftlər burada gedən proseslərlə tanış olub və öz məsləhətlərini verib. Qonaq görülən işlərin keyfiyyətindən razı qaldığını, gələcəkdə də əməkdaşlıq əlaqələrinin daha da möhkəmlənəcəyinə ümidvar olduğunu bildirdi. Günləri bir tür şirkətinin nümayəndələri Bakıdadır. Bizim bundan əvvəl quraşdırdığımız 581 liftin iş prosesinə nəzarət etdilər, baxdılar və bu gün də hal-hazırda Bakı şəhərində 625 liftin quraşdırma işləri gedir. Və yoldaşların işin gedişatına və orada aparılan işlərin nizamlı şəkildə aparılmasını nəzarət üçün yoldaşlar bir tür şirkətin nümayəndələri Bakıdadırlar. I saw the quality and insulated material. Ümumi olaraq məlumatı belə vermək istəyirəm ki, Vittur Holding şirkəti olaraq biz 2019-cu ildə 581 ədəd Vittur markalı liftləri Azərbaycana göndərmişik və onlar artıq quraşdırılıb və tam normal şəkildə əhaliyyə xidmət edir. Onların işləmə prosesi ilə də tanış olduq. Hər şey tam keyfiyyətli şəkildə təşkil olunub, həm də xidməti baxımından aylıq liftlərə olunan xidmətlə normal şəkildə Bakı İstehsalat Birliyi tərəfindən normal şəkildə aparılır. Eyni çərçivədə 2020-2021-ci illər mövsümdə 625 ədəd yeni Vittur markalı liftlər Azərbaycana göndərilir. Hal-hazırda həmin liftlərin 200-ünə yaxın eyni vaxtda quraşdırma işləri başlanılır. Quraşdırma gedən ərazilərdə işlərlə tanış oldu. Vittur mühəndisliyi tərəfindən sırf Azərbaycan bazarı üçün və sosial layihə üçün həm liftlərin davamlılığı, həm keyfiyyəti, uzun ömürlüyü nöqtəyi nəzərdən olunan mühəndisliyin reallıq olaraq icrasını yerində görüb bundan çox şadır. Hər şey öz yolunda davam edir. Məlumat üçün qeyd edək ki, Bakı şəhərində dövlət balansında 11.400-ə yaxın bina var. Onların arasında 9 və daha çox mərtəbəli binalara 5.300-dən çox lift quraşdırılıb və Bakı Lift İdarəsi tərəfindən xidmət göstərilir. 581 ədəd lift alınaraq artıq quraşdırılıb. 625 yeni liftin isə ilin sonuna dək quraşdırılacağı nəzərdə tutulub.
Bir müddət öncə verilişimizə müraciət edən 82 yaşlı Nərgiz nənə pensiya ala bilməməyindən gilə edirdi. Müxtəlif xəstəliklərdən əziyyət çəkən şikayətçi ilə həmkarım İlkin Abbas görüşmüşdü və onun üzləşdiyi problemi aidiyyəti qurumlara ünvanlamışdı. Bugün şad xəbəri alan Nərgiz nənə sevincini bizimlə bölüşüb. Balam öldü, mən qaldım. Bu həyat mənə lazım deyil. Mən qəbul eləmişdim ki, övladlarım sağ olsun. Mən elə belə də nə yaşayaram, yaşayaram. 82 yaşlı Nərgiz Paşayeva, 50'li pensiyasını ala bilmədiyi üçün günlər öncə problem verilişinə müraciət etmişdi. Biz də öz növbəmizdə Nərgiz nənənin pensiya qayğısını verilişimizdə işıqlandırmışdıq. Onun qarşılaşdığı problemlə bağlı dost mərkəzinə müraciət etdikdən sonra, mərkəzin əməkdaşları məsələyə dərhal operativ yanaşaraq 82 yaşlı nənənin yaşadığı ünvana yollanmışdılar. O zaman nənəyə elə yerindəcə problemin həll edilməsi ilə bağlı söz verilmişdi. Bugün isə dost mərkəzindən nənəyə sevindirici bir xəbər gəlib. Dost Agentliyinin İctimaiyyətlə Əlaqələr Departamentinin direktoru Şahin Əliyev deyir ki, vətəndaş Nərgiz Paşayeva birinci dərəcə əlilliyi olan şəxslərə prezident təqaüdünün təyin edilməsi üçün dost mərkəzinə ərizə ilə müraciət edib. Onun müraciətinə baxılması zamanı əlillik məlumatlarının dəqiqləşdirilməsi zərurəti yaranıb. Vətəndaş Nərgiz Paşayevanın əlillik məlumatları Dövlət Sosial Müdafiə Fondunun və Dövlət Tibbi Sosial Ekspertiza və Reabilitasiya Agentliyinin arxiv məlumatları əsasında dəqiqləşdirilib və həqiqiliyi təsdiqlənib. Vətəndaşa 1 aprel 2019-cu il tarixindən birinci qrup əlilliyə görə əmək pensiyası almaq hüququ olan şəxs kimi Azərbaycan Respublikası Prezidentinin təqaüdü təyin edilib. Biz xüsusi olaraq Real TV-yə bu cür məsələləri araşdırdığına və obyektivlik naminə məsələnin mahiyyətinin öyrənilməsi üçün bizimlə əlaqə saxladığına görə təşəkkür edirik. Qurumun mətbuat katibi həmçinin onu da əlavə etdi ki, efiriniz vasitəsilə vətəndaşlarımıza müraciət edirik ki, sosial sahə ilə bağlı, pensiya, təqaüd, məşğulluqla bağlı hər hansı problem çətinliklə üzləşdikdə dost mərkəzlərinə və ya 142 çağrı mərkəzinə müraciət etsinlər ki, biz də bu məsələlərin qanunlar çərçivəsində və ən operativ şəkildə həlli üçün lazım işləri görək. Yataqdan belə ayağa qalxa bilməyən Nərgiz nənə isə öz sevincini bizimlə bölüşdü. Real TV-nin, dost mərkəzinin mən minnətdarım bilir, üzərdən öpürəm. Allah köməkiniz olsun deyirəm. Allah sizi istəsin deyirəm, mənim işimi yarab düzəltdiyiniz üçün. Tanrı sizi qorusun, Allah sizə kömək olsun. Videodan da izlədiyiniz kimi sevinç, xoşbəxtlik nənənin gözlərindən oxunur. Tək ki, verilişimizə müraciət edən bütün şikayətçilərin problemi qısa zaman kəsiyində öz həllini tapsın. Masallının Kürdəbaz kənd sakinləri isə bugün əl çatmaz hesab etdikləri arzularını bizimlə bölüşüb. Onlar kəndlərində 2017-ci ildə bağlanan orta məktəbin yenidən bərpa olunmasını istəyirlər. Masallı rayon Kürdəbaz kənd sakinləri Şəhid Rahim Bəyişov adına 9 illik orta məktəbin bağlanmasından narazıdırlar. Kənd sakinləri iddia edir ki, təhsilin rasionallaşdırılması adı altında 2017-ci ildə ləğv edilmiş orta məktəbdə əslində müəyyən təhsil kriteriyaları nəzərdə tutulandan yüksək səviyyədə olub. Buna həm şagirdlərin sayı, həm də təhsil keyfiyyəti daxildir. Rasionallaşdırma əsas məqsədi birinci növbədə göstərdilər ki, şagird kontingentinin az olmağı. Halbuki biz onu sübut etdik ki, 106 şagird sayı vardı burada. Sonra müəllimlərin təhsilsiz olmağını göstərdilər. Bəs indi hazırda həmin müəllimlər digər universitetlər, məktəblərdə dərs deyirlər. Necə oldu bəs burada ki? Üçüncü növbədə göstərdilər ki, məktəb yararsızdır. Məktəbin yararsız olması barədə Fövqəladə Hallar Nazirinin heç bir rəyi yoxdur. Yəni, məktəb tam yararıydı. Məktəbin şəkilləri də bizdə var, onları sizə təqdim edəcəyik. Kənd sakinləri deyirlər ki, Kürdəbaz kənd orta məktəbi bağlandıqdan sonra şagirdlər xüsusilə də az yaşlılar qonşu kənddəki məktəblərə getməkdə müəyyən çətinliklər çəkirlər. Çətinliklərin hansını deyə hansı qalsın? Hamısı problemdir. Uşaqların qışda, soyuqda, qırğında ora getməyə. Sadəcə bizim deməyimiz nədir? Bu kənd 150-dən yuxarı təsərrüfat var. Bu kənddə 100-dən yuxarı şagird var hal-hazırda. Bu kənddə məktəb lazımdır. Masallı rayonunda 96-ya yaxın, 100-ə yaxın, 96-100 arası kənd var. Heç bir kənddə bu vəziyyət yoxdur. Bir dənə Masallı rayonun Kürdəbaz kəndinin məktəbi yoxdur. Yəni bu rasionallaşma Masallı rayonunun Kürdəbazlı kəndinə aiddir, yoxsa biz bunu başa düşmürük. Qeyd edək ki, 9 illik orta məktəbin inzibati binası söküldükdən sonra Şəhid Rahim Bəyişovun abidəsi də gözdən uzaq düşüb. Hazırda otlar arasında qalmış abidə kənd sakinlərinin maliyyə dəstəyi ilə təmir olunub. İndi böyüdən kiçiyə hamının bir arzusu var.
Kürdəbaz kəndində yeni orta məktəb binasının tikilməsi. Kürdəbaz kəndində yaşayıram və biz məktəbimizi istəyirik. Biz istəmirik ki, qarqalığa gedər, çox əziyyət çəkirik, qarda yağışda gedirik, səhər 7-də dururuq, məktəbə gedirik. Ona görə ki, biz istəyirik ki, öz məktəbimizdə dərs keçək. Yeni bu məktəbimizin yerində yeni məktəb tikilməyə biz istəyirik. Səsləndirilən iradlara aydınlıq gətirmək üçün Masallı rayon təhsil şöbəsində olduq. Buradan bildirdilər ki, Təhsil Nazirliyinin müvafiq araşdırmasından sonra Kürdəbaz kənd orta məktəbinin fəaliyyətinin dayandırılması barəsində qərar verilib. Məktəbin fəaliyyətindən dayandırılmasının səbəb məktəbdə şagird kontingentinin az olması, yəni orada 42 şagirdin olması, məktəbin maddi texniki bazasının, tədris bazasının, pedagoji kadrlarının hər ixtisas üzrə olmaması və yaxud zəif olması səbəbindən, eləcə də burada buraxılış siniflərində nəticənin zəif olması və eyni zamanda qonşu lap yaxınlıqda digər bir məntəqədə tam orta məktəbin olması səbəb olmuşdur. Və bu məktəbdə 2017-ci ildə fəaliyyəti dayandırılandan sonra məktəbin bütün şagirdləri yaxın məktəblərdə yerləşdirilmişdir və onlardan bir nəfər də olsun belə təhsildən kənarda qalmamışdır. Təhsil şöbəsinin rəsmisi onu da bildirdi ki, hazırda Təhsil Nazirliyi tərəfindən Kürdəbaz kəndindəki şagirdlərin qonşu kəndlərdəki məktəbə aparılmasını təmin etmək üçün xüsusi mikroavtobus da ayrılıb. Sözü gedən nəqliyyat vasitəsi hər gün təyin olunmuş marşrut üzrə şagirdlərin daşınmasını təmin edir. O ki, qaldı kənddə yeni məktəb binasının tikilməsinə, bildirildi ki, yaxın gələcəkdə kənddəki şagirdlərin və ixtisaslı müəllimlərin sayının artacağı təqdirdə Təhsil Nazirliyinə bununla bağlı müraciət ünvanlanması istisna edilmir. Xaçmaz rayonunun köhnə Xaçmaz kəndində yaşayan Babayevlər ailəsi dövlət tərəfindən onlara təyin edilən ünvanlı sosial yardımın dayandırılmasından şikayətçidirlər. Daha ətraflı bölgə müxbirimiz Rauf Əhmədovun reportajında. Xaçmaz rayonunun köhnə Xaçmaz kəndində yaşayan Babayevlər ailəsi dövlət tərəfindən onlara təyin edilən ünvanlı sosial yardımın dayandırılmasından şikayətçidirlər. Ailə başçısı İlqar Babayev deyir ki, ötən ilin aprel ayında onlara sosial yardım təyin edilib. Lakin bu ilin fevral ayında ailəyə təyin edilən yardım dayandırılıb. Gedib o adamlarla soruşmuşam ki, niyə görə kəsilib, mənə sosial yardım deyir, yer dəyişimi olub. 142-yə də zəngləmişəm, demişəm, niyə görə mənə bu sosialım kəsiliblər bu fevral ayında. Yəni, sizin də yer dəyişimi olub, deyim, yer dəyişimi ona nə daxiliyyatı? Yer dəyişimi olub mu? Xeyr, heç var olmayıb yer dəyişimi bizdə. Yəni ki, 2 il yarımda mən bu kirayədə qalaram. Köhnə Xaçmaz kəndində. Yəni ki, məndə heç bir dəyişiklik yoxdur. Yəni gəlib yoxlanış da aparmıyor. Bakı görəm, bu evdə yaşayan var, yoxsa yoxdur. Onu qonşuya gəlib yoxlayıblar. Yəni bu yana keçməyiblər ki, görəm, burada adamlar yaşayır, yoxsa yox. Ailənin xanımı Könül Babayevə deyir ki, 2 ildir Köhnə Xaçmaz kəndində kiraya yaşayırlar. Lakin sosial yardım təyin edilən zaman onların yaşadıqları evə baxış keçirilməyib. Bununla belə yardımın dayandırılması ilə bağlı qərar qəbul edilib. Və heç olmasa bir bunun üstünə düşsünlər, bir düzəldək görəm. Mən 4 aydır kirayənin pulunu verə bilmirəm. Uşağım xəstə, özüm kirayənin pulunu, qazın, işğin suyunu verə bilmirəm. Bir iş yeri yoxdur ki, gedə 8 manat 70 qəpiyə yoldaşım işləyir günlük. O yaxşıdır. Bir müraciət edirəm ki, o sosial yardımı 2 illiyi bərpa eləmək üçün nə sənədlər lazımdır? Gəlib baxış keçirsinlər, bir görək nədir, nə deyil. Səbəb də göstərilir ki, bu evdə yaşamırsa, hal-hazırda yaşayırıq. Quba ki, sosial fondu gəlib, nə baxış keçirdim, nə bir şey. Yoldaşım 2 dəfə 10 manat taksi pulu verib gedib, gəlib deyib ki, gedin təzədən bərpa olunacaq. Ya sizə yer dəyişmədi, düşmür. Bir gəlib, bir araşdırsınlar, bir baxsınlar, xahiş edirəm buna. Babayevlər ailəsinə ayrılan sosial yardımın hansı səbəbdən dayandırılması ilə bağlı Dövlət Sosial Müdafiə Fondundan bildirildi ki, ailə yaşayış yerini düzgün göstərmədiyi üçün belə qərar qəbul edilib. O ki, qaldı onların mənzilinə baxış keçirilməməsinə, yardımın təyinatı pandemiya dövrünə düşdüyü üçün avtomatik təyinat aparılıb.
Əslində, Xaçmaz rayon sakini Babayev İlqar Həsən Sabiroğlunun ailəsinə hələ ötən ilin ortalarında ünvanlı dövlət sosial yardımı təyin edilib. Həmin vaxt pandemiya dövrü ilə əlaqədar xüsusi karantin rejimi tətbiq edildiyi üçün maddi məişət şəraitinin müayinəsi aparılmadan avtomatik şəkildə onun ailəsinə sosial yardım təyin olunmuşdu. Lakin sonralar həmin ailənin maddi məişət şəraitinin müayinəsi aparılan zaman məlum oldu ki, İlqar Babayev ünvanlı yardım almaq üçün müraciət etdiyi vaxt ərizə bəyannamədə yaşayış yerini düzgün göstərməyib. Yəni, ərizə bəyannamədə yaşayış yerini Xaçmaz rayonunun köhnə Xaçmaz kəndi kimi göstərsə də, o kənddə yaşamır. Ərazi üzrə icra nümayəndəsi də vətəndaşın bu kənddə yaşamadığını rəsmi şəkildə təsdiqləyib. Beləliklə, İlqar Babayevin qeyri-düzgün məlumat verdiyi aşkar olunduğu üçün və maddi məişət şəraitinin yoxlanılması da mümkün olmadığından ailəsinə ünvanlı yardımın ödənişi dayandırılıb. Rəşad Mehdili onu da bildirdi ki, ailə yenidən ünvanlı sosial yardım almaq üçün müraciət edib. Hazırda onların müraciətinə yenidən baxılır və nəticəsi barədə ailəyə məlumat veriləcək. Problem verişində bugünlük sizə çatıracağımız bu qədər. Şikayətləriniz üçün daim açıq olan qaynar xəttimizi bir daha xatırlatmaq istərdik. 055 510 0202. Sabah yenidən görüşmək arzusu ilə sağ olun, salamat qalın.